Bu gün Yolğaz asında həlak olan Dövlət Sərhəd Xidmətinin hərbi hissələrindən birinin qərarcah rəisi polkovnik Şahin Mirzəyev Cəllabot rayonunda dəfn edilib. Bakı WS-in Muğan bürosunun məlumatına görə, mərhum rayonun Göytəbə şəhər qəbristanlığında torpağa tapşırılıb. Dəfn mərasimində polkovnikin yaxınları, rayon rəsmiləri və Dövlət Sərhəd Xidmətinin Nümayəndələrə iştirak edib ular. Allah rəhmet eləsin.